Şəhid ailəsi hökumətdən ev alır, hökumətdən pul alır, hökumətdən sosial problemlərin həlli üçün bütün yardımları alır və sonradan mitinglərdə hökumət əleyhinə şuar səsləndirirsə, yəni bu vətənin çörəyini, bu hakimiyyətin çörəyini yiyib onun üzünə ağ olmaq kimi bir şeydir. Və mənə zənglər gəlir ki, sən atdırır niyə deyirsən? Bir mən əcəb edirəm, atdırır. Həqiqətən də bu dövlətin, bu torpağın, bu vətənin çörəyini yiyib, sonra onun üzünə ağ olan kimliyindən, şəxsiyyətindən, statusundan asılı olmayaraq mitingdən nə atdırır? Bir neçə gündür ölkə gündəmini zəbt edən və geniş müzakirələrə və hiddətə səbəb olan Fuad Muradovun şəhid analarını təhqir etməsi ilə bağlı maraqlı səs yazısı üzə çıxıb. Belə ki, özünü Milli Fədalər Hərəkatının sədri adlandıran Fuad Muradov tanışlarından birinə zəng edərək ona bu məsələnin həllində kömək etməsini xahiş edib. Muradov tanışından xahiş edir ki, ona dəstək vermək üçün bir neçə şəhid ailəsi ilə danışığa geçsin. Səs yazısını sizə təqdim edirik. Kim sən qadınlarım burada mənə 5 dənə şəhid ailəsi tapa bilərsən, mən gedim bundan bir dənə video reportaj eləyim. Onlar çıxış eləsin ki, qardaş Fuadın bizlə işi yoxdur. Fuad o saxta şəhid ailələrinə. Anar onu təşkil edəsən, sənin gözlərindən öpərəm sənin qadınlarım. Onu təşkil edə, indi nə də lazımdır onların qulluğunda durum. Onları bir tərəfə yığım, bir dənə qəşəng video reportaj hazırlayım. Ürəyim sən, bir dənə onu təşkil edə baş verdim sən. Mən də ofislərindən, saxtalarından axtarıb tapmayayım da o yalandan. Nə bilmi? Maşiniklərdə tapmayayım. Qadanlaram sən. Xatırladaq ki, yazdığı təhqirami statusdan sonra etdiyi canlı yayımda sözlərinin arxasında durduğunu bəyan edən Fuad Muradov, dünən jurnalist Fərid İmranla canlı yayıma çıxaraq heç bir təhqirə yol vermədiyini bildirərək əlavə etmişdi ki, təhqir olsaydı dövlət ona qarşı hər hansı bir tədbir görərdi. Bax, mən o cür adım altında gizlənib və o cür əməl edən insanlara demişəm. Yoxsa mənim şəhidim varsa, mən şəhid anacıyım, yəni mənim həddimə deyil. Yəni məni birinci növbədə dövlətimiz mənim cəzalandırır.